İmsakdan iftara qədər tox tutan, acmağa qoymayan, təmiz organik məhsullardan alınma enerji topları Ama önce annenizi ve babanızı seviyorsanız, telefonunuzun bunu yapabildiğini 3 saniye içerisinde kanıtlayın. Önce beğeniye basın, ardından abone olun. reseptini 1 dəqiqəyə öyrənəcəksən. Bu dəfə biraz ucuz çərəzlərdən istifadə elədim. Çünki bu resepti bir dəfə də paylaşmışdım. Kommentlərdə yazmışdılar ki, toxunacdan nə xəbəri? Bizim evdə bunlarda ancaq tava var. Görün bu dəfə nə deyəcəklər. Kişmiş qaysı və xurmanı islat. Çərəzlər də zəif temperaturda başda qovurmalar. Belə səs gəldisə deməli hazırdır. Sudan çıxarandan sonra çirkli suyun atırıq, özünü də biraz qurudandan sonra başlayırıq xurmanı tumların çay qaşığı vasitəsilə çıxarmağa. Məncə bıçaqla yox, çay qaşığı ilə çıxaranda daha da rahat olur. İndi qorulmuş çərəzlərdə, kişmiş qaysı, xurmanı hamısını bir yerdə ət çəkən maşından keçirəndən sonra doşa və yaxud da bal üstünə əlavə edirik. Qəşəng qarışdırandan sonra əlvi suya vurub yumru-yumru düzəldəndən sonra kokosa batırırsan və enerji topları hazırdır. Təbii şəkərlə qatqısız, cana faydalı bu resepti sən də sına. Hazırlayan hər kəsin nuş olsun. Sağ olun.